Salam əhmətli kanal izləyicilərimiz, Masazır qəsəbəsi Qurtuş 90 sentif yaşayış kompleksində yeni mənzilimiz satışa çıxıb, mənzillə tanış edəcəm sizi. Mənzil 6 mərtəbəli binanın 3-cü mərtəbəsində yerləşir. Ümumi sahəsi 82 kvadrat metrdir, 3 otağa düzəlib. Gördüyünüz kimi seyf qapı qoyulub, qapı dəyişib. Mənzil sahibi öz zövqünə görə remont edib. Təmirdə keyfiyyətli materiallardan istifadə olunub. Böyük bir geniş dəhlizi var, istifonla təhsis olmuşdur. Kafe gördüyümüz hər yer istifonla təhsis olmuşdur. Böyük bir sanitar qapşağımız var. Asma tavanı. Böyük kimi ağ qapılar. Bu mənzilimizin mətbəxidir. 3 otağa zərib mənzil. İstifoldu. Böyle bir eyvanımız var. İstədiyimiz halda eyvanı açıb mətbəxə qatmaq mümkündür. Bu uşaq otağıdır. Böyle bir gardırob yığılır burada. Gördüyünüz kimi istədiyiniz halda sanitar qapşağı da etmək mümkündür. Və mənzilimizin zalı eləyib. Daha bir yataq otağı. Mənzilimiz qutsaldır, ipoteka yararlıdır. Sənətlər hamısı qaydasındadır. Hörmətli kanal izləyicilərimiz, mənzil təcili satılır. Abunə olmağı unutmayın.